sözlerim vardı, yüreğimde kaldı. 23 yaşlı Mahsun Bağırzadə də vətən müharibəsinin qəhrəmanlarındandır. Ötən ilin iyulunda Tovuzda baş vermiş döyüşlər zamanı könüllü olaraq cəbhəyə yollanmaq istəyib. Sentyabrın 27-sində başlayan ordumuzun əks hücum əməliyyatı zamanı istəyinə çatıb. Vətən müharibəsinin ilk günlərindən könüllü kimi döyüşlərə qatılan Mahsun pulemyotçu kimi düşmənə qan utdurub. O an içi məndən alaqa saxladı. Dedi ki, bəs narahat olmayın, özə fikir verin. Biz gelmişiz vatanı görmeye, döyüşe gelmişiz. Ben soruştum, biz döyüşte haradasınız, zaten demedim. Şehidimizin esas döyüş yolu Füzuli ve Cebrail'dan geçip, bir sıra kentlerin alınması uğrunda giden döyüşlerde fəal iştirak edip, ailesiyle sonuncu dəfə telefonda oktyabrın 19-unda danışıb ve ağır döyüşe gideceğini deyip. Dedi ki, ben sana söz vereyim, yüreği buz kimi sakla, bana hiç ne olmaz. Sağ salamat inşallah, gel. Hiç neden korkmaz. Her şeyin üstüne gider. 23 yaşlı igidimizin son döyüşü Qubadlıda olur. Mahsun Bağırzadə oktyabrın 22-sində Qubadlı istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalır. Ölümündən sonra ölkə başçısı tərəfindən vətən uğrunda Qubadlı və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif olunub. Kərəm Ələsgərov, Zaur İsmailov, Şəlalə Qəşirinova, ATV Xəbər.